Mühasirədə olan Artsaxda Xosrovyanovlar ailəsində 9-cu uşaq doğulub. Erməni mediası belə bir xəbər yayıb. Qarabağdakı qondarma rejimin ictimai televiziyasının məlumatına görə valideynlər körpəyə Emil adını veriblər. Erməni qadın uşaq qidası və bezlərinin olmamasından da şikayətlənib. Qadın deyib ki, uşaq doğulmazdan əvvəl Arevik 8 uşağından ikisi ilə birlikdə Xankəndiyə köçüb. Əri yanacağın olmaması səbəbindən Çartardan Xankəndiyə gedə bilməyib. Bir neçə gündən sonra Arevik evə 6 övladı ilə ərinin yanına qayıdacaq. Erməni mediası iddia edir ki, 44 günlük müharibə zamanı Xosrovlular Kəlbəcərdən Ermənistana köçmək məcburiyyətində qalıblar. Lakin bir il burada yaşadıqdan sonra yenidən Qarabağa çartara qayıdıblar. Stat, bizə dedilər, qal, iki evi itirmişsən, sənə arayış verəcəklər. Və mən cavab verdim, bizə heç nə lazım deyil, biz Artsaxa qayıdırıq. Statın sonu. Məğrur Samonov, Stat TV.